Salam bilekim. Salam bayım Kanal 13. Buradan Kanal 13-ün rəhbərliyindən xahiş edirəm ki, mənim işimin aparılmasında köməklik göstərəsiniz. Mən Kərimov Azad İmayətdin oğlu, Neftçala şəhər sakini. Deməli, mən aldadılmışam 2017-ci il tarixdə Bakı şəhər sakini Əliyev Anar Nəbioğlu tərəfindən o məni yəni maklerli eləyərək Türkiyədə Qaradənizdə dənizçiliklə əlaqədə işə düzəlmək məqsədi ilə mən deməli Lökbətan qəsəbəsində dənizçilərin təlim tədris kursunda tədrisdə olarkən bir Bakı sakini bir vətəndaşdan adı yadımda deyir, ondan bir makler nömrəsi almış istəmişəm ki, mənə işlə bağlı, o da mənə məsləhətçin Əliyev Anar Nəbioğlunu göçətmiş. Biz də onunla telefon danışıqları vasitəsilə o, yəni işə düzəlməyini vəd etmişdir. Və o mənim etibarımdan sui istifadə edərək məni 2017-ci il 11-ci ayında, yəni noyabr ayında öz şotuna pul göndərməyini istəmişdir. Yəni 670 manat məbləğində pul istəmiş ki, yəni Türkiyədə Qaradənizdə işə düzəlmək məqsədi ilə mən də onun hesabına Neftçala rayon kapital bank vasitəsilə ödənişi keçirmişdim. Ödənişin nömrəsi də 45-01-90-0-11 hesabına 670 manat pul köçürmüşəm. Ondan sonra mən onunla telefon əlaqələr saxlamış. O məni işin yəni gecikdiyini həmişə demiş, həmişə vədlər verərək işin yəni düzələcəyini, ancaq mən işin nə yerdəyini başa düşəndən sonra ki, yəni məni alladır, yəni ki, işin necə olacağını, yəni düzəlməyəcəyini mən anlayandan sonra mən ondan pulumu geri istəmiş, o məni alladaraq deməli pulum yəni yaxın vaxtda veriləcəyini, işin düzələcəyini vəd verirdi. Mən ondan önce axırıncı dəfə pulu istəyəndə fevral ayının axırında ondan sonra o telefonu yəni söndürmüş. Mən onunla əlaqə saxlama bilməmişəm. Ona görə də mən qərarı aldım ki, deməli 8/4/18 tarixində onundan şikayət edərək 24-cü polis bölməsinə müraciət etmişdim. Onlar əvvəl məni şifahi müraciətimi qəbul etməmiş. Oradan mənə deyib, dedilər ki, sən yazılı formada, məktub formasında 24-cü polis bölməsinin rəisi, bölmənin rəisi polkovnik leytenant Cənab Gövqət Məmmədova yazılı şəkildə bildirərsən. Mən də yenə məktub əsasında yolladım ona məktub və hər dəfə orada müstəntiqlər mənə zəng edir ki, işinə baxılacaq. Hətta 24-cü polis bölməsinin 6 saylı məntəqəsində Elçin müəllimin yanında da olmuşam, izahında göçətmişəm. O hər dəfə işin aparacağını mənə demiş, sonra yenidən zəng edib, dedib ki, baş polis idarəsi sənin işinə qarışacaq. Buradan da baş polis idarəsinin də Şövqi adlı şəxs, yəni tədqiqatçı mənə bildirib ki, iş bizdədir, yəni işi araşdırırıq. Mən hər dəfə ondan soruşanda ki, iş nə yerdə qaldı, o yenə də məndən 24-cü polis bölməsinin yəni təzdən onun üzərində yəni qaytarıldığını demişdi. Oradan da Mirbağır müstəntiq ilə yenə də əlaqələr saxlayaraq mən ondan işin nə yerdə soruşacağını, o da yenə də mənə bildirirdi ki, bu adam yəni ki, dediyiniz ünvanda yoxdur, gedirik orada yəni olmur, yəni səfil həyatı sürür. Mən yenə işin ondan yeni haqqımı tələb eləyəndə işin nə yerdə vəziyyətini soruşanda yəni deyir ki, hələ bir xəbər yoxdur, araşdırırıq. Yəni mən də bir Azərbaycan vətəndaşı olaraq bir hüququmu tələb edirəm ki, yəni ki, bu adam yəni Bakı sakinidir, yəni Bakıda yaşayırsa yerini dəyişir. Yəni necə yəni onu bir də Bakı şəhərinə tapıb yəni tutub yəni bu cinayətkarı dələduzu tapıb cəzalandıra bilmirlər. Lap Bakıda olmasın deyə. Yəni Azərbaycanda olsun deyə. Necə o adamı bu polis bölmələri bu cürlə yəni tədqiqatçılar bunu tapıb araşdıra bilmirlər. Yerin hansı ünvanda onu tapıb cəzalandıra bilmirlər. Yəni bu necə aparılır bu yəni araşdırma necə artırır? Mən buradan üzümü tutub Daxili İşlər Nazirliyinə
Baş polis idarəsinə yenə də xahiş edirəm, haqqımı mən xahiş edirəm, tələb edirəm ki, mənim üçün bu cinayətkar tapılsın, mənim haqqım geri qaytarılsın. Möhtərəm prezidentdən də xahiş edirəm ki, mənim işimin aparılmasında polis bölmələrinə, yəni öz sərəncamını versinlər. Xahiş edirəm Kanal 13 rəhbərliyinə də ki, sizin mənim işimə, yəni ki, kömək olacağınıza görə sizdən xahiş edirəm. Çox sağ olun.